Salam əziz valideynlər və uşaqlar. Bu gün buqvarlaşdırırıq və bu gün biz nəyinirik? Bu gün biz hərfləri heciyə birləşdiririk və necə düzgün şəkildə etmək lazımdır. Uşaqlarınızı nəcür öyrətməlisiniz ki, uşağa sonra oxumaqda, hecləməkdə çətinlik olmasın. O kimsə səydinət bukvi. Burada görürsünüz ki, bir hərfi A və U hərfi var. Nə nə mələdir? Burda uşaq qaçır və uşağa bu şəkildə siz öyrətməlisiniz. A hərfindən başlayırıqsa, əlbəttə ki, qırmızı strakadan, qırmızı xəttdən başlayırıq oxumağa. Burdan belə yox. Əlbəttə ki, uşaq bilməlidir ki, biz qırmızı xəttdən başlayıb oxumalıyıq. Deməli, A deyiriksə, biz burda uşaq qaçır. Niyə qaçır? Deməli, A hərfindən O hərfinə kimi qaçır və bunları birləşdirir necə birləşdirir, necə oxumaq lazımdır. Au. Au. Bu şəkildə. 1-ci hərfi biz uzadırıq. Uya gələndə biz onu tez deyirik. Au. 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 Bu şəkildə. Deməli Niyə bu şəkildə biz öyrənirik? Çünki au au desə uşaq ə, hərfləyir və hərflə ə, ona çətin olar. Amma hərfləri düzgün şəkildə biz hecciyə çeviririksə, onu düzgün şəkildə onda oxumaq bizim üçün çətin olmaz. Yəni hərfləməyə qoymayın ki, au au bu şəkildə yox. Au ua Deməli, birinci hərf biraz uzanır, ondan ayət çatana kimi. Görsünüzmü? Au uə bu şəkildə. Ua ua au au bir də au uə uə au U au. Bu şəkildə uşaqlarınızı, deməli, öyrədirsiniz. Gəlin indi keçək. Növbəti bizim. Читаем букву, читаем слоги, hərfləri oxuyuruq və hecaları. A, U, O, M, S. A, U, O, M, S. Bizim keçdiyimiz dərslərdir. Au Au. Au. Bucür öyrədirsəniz ki, bir də deyirəm ki, au deyiməsün uşaq. Au. Hətta alımda görsünüzmü? Burda qız meşədə azıb və necə quşqurur? Necə çağırır köməyə? Au. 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 Burda uşaq ağlayır. Plaçatmalış ua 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 au ua ua au ao ua ua au au ua nə burda da məsələn oxuduqça siz sual verə bilərsiniz. Məsələn ua sözündə birinci hansı hərfdir? ikinci hərfi hansıdır? Hansı məsələn, heç kitaba baxmadan au deyəndə deyik. deyin ki, məsələn, hansı birinci səsi hansını eşidirsə, hansı hərfi eşidirsə, hansı səsi eşidirsən deyə? A, əlbəttə ikinci U, au. Səydəniyem bukvu çitayem slogi, burada eynişə. Şey. İndi burada görsünüz ki, orada saytla saitlər bir-birinə bir heca olurdu, belə deyək. Heca deyil, amma yəni bir belə deyək də, birləşmə hərflərin. Amma burada samitlə. Biz s və m hərfin keçmişi indi biz deməli gözəl bir şəkildə oxuya bilərik. Am, um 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 bu şəkildə oxumalısınız. Um am ua au um am ua au keçə növbəti bizim hecalarımıza m a u o s necə olur au am ua um um am am um Au um Au ua um am U au am um Və Burda it nətər vurur? Am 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 Növbəti bizim səhifəmiz as as us os as görsənizmi birinci hərfi uzadırıq düz c hərfininə gələnə kimi as us os as os us am om um, um. و ام اس او ام ام اس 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 ام اس او و اس ام ام او اس اس ام و في شكل ده İndi ə, biz saitli samitlə qoşurduq. Ə, i̇ndi də biz samiti saitlə. Burda da ə, dediyim kimi siz va diyinlər qoymayın uşaq bu şəkildə oxusun. MA ma. Bu şəkildə qoymayın. Çünki sonra birdə dediyim kimi çox çətin olar. Burda da eyni şey. Birinci hərif uzanmalıdır. Ma. Mu. Ma mu mu ma mu ma bu deməli bucür siz uşağı öyrətməlisiniz ya da uşaq öz öyrənirsə bu şəkildə öyrənsin siz izah edirsinizsə birdə deyirəm ki çalışmasın ki uşaq hərfləsin ma ma deyə yox belə bir şey. Çünki çox çətin olar sonra özünüzə də və uşağınıza. Necə? 1-ci hecadakı hərf olsun, sait olsun, sait uzanır. mma mmu Uyaq kimi çatana kimi biz m hərfin uzadırıq. Burda mma mmu Onu sonra oxuyuruq. mmu mma mmu Sağ olun, görüşərik.